Kanalımıza müraciət edən Kəlbəcər rayon sakini Ceyran Allahverdiyeva bildirir ki, heyvan alveri ilə məşğul olan Daşkəsən rayon sakini onları aldadaraq heyvanlarını satmaq adı ilə aparıb, lakin üzərindən 15 gün vaxt keçməsinə baxmayaraq pullarını ödəməkdən boyun qaçırıb. Müsahibimiz həmçinin qeyd edir ki, heyvan almaq üçün gələn şəxsin qardaşı Daşkəsən rayon polis idarəsində çalışır, hətta heyvanları almaq üçün də xidməti geyimdə gəlib. Buna görə də Ceyran Allahverdiyeva həmin şəxslərə inanaraq heyvanları onlara təhvil verib. Baxdı, sataq, nəsə heyvanımız elə bir damcaq nəsə. Uşağımız elə bir yana ayıraq çıxardaq. Onunla elə bir satdıq, dedik ki, ayın içi gətirib pulunuzun pulunu verəcəm. İkisinin gözləriq 5 oldu. 5-i dedik, gözdən 7 olsun. 7-nin gözdən deyir 10 olsun. 10-un gözdən deyir 15 olsun. Nəsə elə bizi aldılar, bu vaxta gətirib çıxardıqdılar. İndi mən cənab prezidentdən xahişim budur ki, elə bil ki, bizə köməkdarlıq eləsin, alsın, bizə elə bilsin, eləsin, bizim uşağımız dolansın. Allah haqqı qalmışıq damın altında. Məsələ günü Allah bu oldu ki, elə bil, uşaq gəldi ki, mama dedi, gəlirlər qudumuzu istəyirlər. Dost vasitəsiydim, deyirik ki, adı nə olar ki, elə bil, satasıyıq, satanın bir gözü ev tikında, elə bil ki, 4 ailə yığılmışsınız bir yerə, 10 baş külfətiq. Bir yana çıxmalısınız, da sizlə elə bil ki, dolanışıq lazımdır. Verəndə elə bil ki, atası da gəlmişdi, polis qardaş özü də gəlmişdi. Nə bilim, 4-5 nəfər dedilər. Deyir, elə bir qurun elə bir hesablı verənlər, sahib verənlər. Bunlar deyir ki, bizim pulumuzu verdi, bizə pul lazımdır, biz elə bir ki, nəyəsə... Deyir ki, zat yox, problem yoxdur, 3 gün ərzində sizlə pulumuzu getirəcəyik. Bəs həmin gün üstü siz quzuları maşından necə indirmirdiniz? Mən həmin gün eşitmədik, həmin gün. 2 gün sonra, 2 gün sonra. O deyil, mənə inanmırsınız, mən polisəm, mənə inanmırsınız. Dələ, 2 gün sonra, quzunu afanda 2 gün sonra mən eşitdim ki, bu insan dələduzdur. Biz gedik xaşbulağa. Anam, müraciətin kimədir? Müraciətim Mehriban xanımadır ki, mən bir ana kimi. Cənab İlham Əliyevəm. Hə, mən bir ana kimi, 4-3 uşağım var. Qızım gəlib elə bir iki uşağı ilə gəlib üstümüz yədir. Bir oğlumun iki uşağı var, o bir oğlumun valla elə demək biraz küsüşür. Biz elə bir ki, ev tapırıq ki, onu evlənirək nəsə bir yana çıxardaq. Bax, qalmışıq bu evdə elə bir ki, küsələr, bax, evimiz də budur. İstəyirsiniz elə çərçini səhəmi çəkə bilərsiniz. Elə bu, ona mən kömək istəyirəm ki, bizə kömək eləsin, elə bir elə öz qızımızın haqqını alsın. Kimdən siz kömək istəyirsiniz? Mehriban xanımla, Mehriban xanımla. Aydın. Cənab prezident. Hə, aydın. Hə, nasıl yaxşı danışır? Gələcək əsgərlərdir, çəkə bilərsiniz, problem yoxdur. Mələm deyilik. Daş kəsəndən çıxmışsınız, eləmi? Həy. Həy, danış. Valla tövbə bizə hapursun, nə heyvanımız yox, nə malımız yox, elə ki, üstə toyuq, 15 külfətə toyuğun cəmsizlə bağır, belə zulüm olar, bir siyafirin prezidentinlə, bir siyafirin prezidentimizlə, Mehriban Əliyevdən, polislərimizdən, İlham Əliyevdən kömək istəyirik. Allah haqqı bizi zuluma qoyubdurlar, 5-10 heyvanımız bizə baxır, onlar uşağımız zuluma qalıbdır, uşağımız pis günlərdir, bax, ağlaşırlar bizə süt verin. Bizə quzu kəsir, deyilə may bala yoxdur, nələ nə eləyək, imkanımız yoxdur, eləyə bilmirik. Aparıb da vermirlər. Nə bilim, bizə kömək imdad uzatsınlar. Bizim quzumuz. Biz köşkünük.